Artıq Azərbaycan Hava Yolları AV şirkəti yalnız iki beynəlxalq istiqamət üzrə reysləri icra edir. Azad ilə yalnız Moskva və London şəhərlərinə uçmaq mümkündür. Bakı-Moskva reysi həftənin cümə axşamı günləri yerinə yetiriləcək. Bakı-London marşrutu üzrə reys həmçinin həftənin cümə axşamı günləri həyata keçiriləcək. Bakıya uçub gəlməyə yalnız Azərbaycan Respublikasının vətəndaşlarına icazə verilir. Azərbaycana qayıdan hər bir vətəndaş tibbi müayinədən keçirilir və karantinə yerləşdirilir. Azal Bakı-Naxçıvan-Bakı marşrutu üzrə müntəzəm reyslərin də qrafikinə dəyişiklik edib. Belə ki, bugündən bu reytlər həftədə bir dəfə cümə axşamları həyata keçiriləcək. Beləliklə, Bakı-Naxçıvan-Bakı istiqaməti üzrə növbəti reys 2 aprel tarixində həyata keçiriləcək. Bakıdan Naxçıvana yalnız Naxçıvanda yaşayan sərnişinlər, Naxçıvandan Bakıya yalnız Azərbaycan paytaxtının sakinləri uçub gələ bilərlər. Qeyd edək ki, Azal biletlərin satış qaydalarına da dəyişiklik edib. Belə ki, insanların bir yeri sıx toplaşmasının qarşısının alınması məqsədi ilə Azalın AV bilet satış ofisləri bağlı olacaq. Biletləri yalnız Azal AV şirkətinin saytından əldə etmək olar. Həmçinin havalimanının binasına yalnız əlində bileti olan şəxslər buraxılacaq. Sərnişinləri müşahidə edən şəxslərin ayrı vağzal binasına girişi qadağandır.